Beşi. Beşten. Bu saat bağışlayalım. 6, 5, 14, 10. İndi de 13. Seherler şerbet edilir ha. Abette şerbet edilir ha. Bir de akşam. Ama böyle çay içen de bu demek olar ki bir acı çay kimidir. Kendi biraz az atıram. Az atı 5-6 demek. Eskanada mı eşin içeriği ben? Neyse iyiyse almadı, neyse çöreydi, iniyse peynirli, ini geldi. Ama bu necə de olsa atan ananı neyse çekmelidir. Ben görmemişim o zaman. Uşağımız internat, dehton. Belə de ki, əmin gülü götürmüşdü mənə saxlamağa. Üç uşaq idi. Ha. Bazım idi, kardeşim idi, mən idi. Var ya ne zada uğruydum, var ya ne girdim, nereden kuknadan, oradan, buradan. Aile kurmağı, demek ola ki hiç kurmamıştı. Böyle var mı ama böyle... Tanış olmuştum da böyle demek ola ki ama ne uşağımı ne kızımı görmemişim. Günün bir günündə mən bir dənə avtobus, Laz avtobus idi. Əlimlə belə sıxdım, belə bu avtobusu götürdüm, buraxdım ki bunu bir iki resələsin, biraz yıxılsın da. İmkan verirəm də bunlara qoy işləsinlər. Bunlar da mənə tutmaq istəyir, tuta bilmirdilər. Axı dedim, yox, bu Laz 4-cü resdəli, bunu mən aparmalıyam. Ortada L hərifi var, bir dənə avtobus var. Bu belə avtobusu, belə şey yapıp gələ. Belə əlimi saldım, belə. İçeri girmek isteyende, inanırsınız, kapı bağlandı, kaldım böyle. Ay kümeli, hop, ben kaldım böyle. Buradan da akıncı sonra, ay tutmuşuq, ay ne olur? Özde dispeçerdir, ne diyor, o, ondan biraz aşağıda. Bütün şoförler yakıldı oraya. Yan görüm o değil, o yana baktı, ay budur ki, əmi, mən də sizin maşınlarınızı el vurmayacağım. Xayiş elə, mənə bırakın, kapı saxlayıb da, bək saxlayıb. Dedi, hə, yaxşı bırakarıq da, sənsin, yetim ağlansın. Keçdilər bu yanında, çıxartdılar şalvarımı. Gəyiş. O mənə başım qalıb belə, mənə uşağa. Mənə səhərdənə bula axtarla tuta bilmirlər. Bir kənə tutula verdilər mi necə ya? Qaçdım orada. Məni o qədər, o gəyişlə, sonra pıs, kapıları açdılar, elə orada yıxıldım. İnanılsa bir attım, mən gedə bilmədim. Haradasa bir iki həftə işsiz qaldım. Nə mənalıdır, mənim işim. Bu xırda pul aparmağa. Elə vaxt olur ki, elə kan doktor nələcdə girmişim. Elə bileti gözlər ki, buna da inanılırdı. Bir daha sonra kapıdım, girirdim uzun avtobusda. Gör bilet yığıram. Bileti. Ay, bula zdaçı. Ay, bacı, indi qaydım zdaçını verirəm. Elə de, kan doktorun özünə. Bilet. Kan doktor mənə deyir. Nə bilet? Dəma, zapraez. Kaq edə bilet? Deyə hala səhə gördü, axtarıq. Ras, nə bilet, biletim oldu, gənə də milisiya. Hələ, gənə milisiya, gənə, elə, axırı aparlı verdilər də mən speşkoluya. Speşkoladan bıraxılanda başladım kranda işləməyə. Kranda işləyirəm.
Kranovşika. Mən ki tutuldum geldim bura. Ha. Burada uzun başladım kranda işlemeye. Gürmüşəm öyle gündüzdən. Gece gedmişəm oca. Gece gedmişəm oca. Girdim. Girəndə belə baxdım. Gördüm ha. Adam var. Biraz yaxın gördüm qız uşağıdır. Haradasa 5-6 yaşı olar. Ha. Akşam olub. Onun üstünden böyle yavaş yavaş keçdim. Biraz da yakın duranda öyle bir arvat hiss elədi. Böyle durdu ayağa böyle. Dedim, başım sakit. Tuttum ağzına sakit. Ha. Sınıq, zabiray pso, zabiray pso. Dedim, psixo. Zabirat yay, bisti ve zabiray. Sensiz de aparacağım, ona sebep yok. Sen sakit otur, ancak pso. Kızıma deme, uşağıma deme. Uşağı da durdu, böyle geldi içeri. Dedim gel bura. Dedim gel bu uşağı da sakla yanında. Ne bak girmişim hara, ben hiç bak özümden böyle şeyler. Ben başı bıçağdan uzakım. Ha bu işine girmemiştim, girende birinci kuknaya gireceğim hemşe. Oraya girmemiştim, bilmiyorum adam var yoktu birinci kuknadım hemşe. Başı işte göp çağdı, bir an kaşık da olsa götürürüm ki parıldasın da görsün ki karanlıkta kim bakın nedir. Ama başım neyse orada da biraz ben yakışı içmiştim. Ya, sakin doğru yığıştırmak. Açanda açtım kaladeni ki gördüm orada da. İçki var. O biraz o içkiden boşum biraz da değiştim. O katlı zat bu. Gözümü gitara sataşdı orada, duvarda, divanın yanında koyu. Dedim ama bunu içmişdim. Dedim olsun götürdüm gitaranı. Şimdi baksın da piyano idim de. Arvada dedim bas, CD. Dedim olsun başladım çalmaya, başım biraz. Uşağı da başladı oynamam. Ben de uşağı da giyindirdim böyle Tsiganski kimi, özüm de Tsiganski kimi. Çok içmiştim. Arada içirdim, başladım oynamaya. Arvad benim yattan çıxdı. Arkadaşlar, ben bu kızla oynayayım. Arvad da sakitse ne de çıxdı, benim haberim de hiç olmaz. Qonşular da güldü, döşüldü, milisiya var. Bu oxumaq, o oxumaq, ayıldım gördüm, 10 il asıl burada. O suda dedi, sen ona konserde gelmiştin. Dedim, dediler danış gördüm, dedim ne danışım. Ama baksın o öğe girmemişten kalkıp ben bir de öğe girdim. Öğe girdim. Gördüm otağda etkiz yoktu. Gene balkonuna. Hem İspanya'ydı. Dedim ha öğe yaparmıştan kalkıp. Go bir de bakın gördüm öğede kim var. Öyle bir ses geldi, televizyon sesi. Böyle kapını açtım gördüm. Bir, vallahi yalan olmasın bir 15 nefer adam oturup. Video bakıyorlar. Bilmiyorum provut deyil, bilmiyorum ne deyse. Böyle açtım kapını, bula hamısı bana böyle baktı. Gel, gel içeri. Dedim ona, yani bir narkotikaya çıkardım, özümü yitirmedim de. Dedim bu bir dakika. Örttüm kapını ama orada hiç ne yaparmadım. Ne de yaparmadım, tezden. Papuçi bir tane kızıl sunkasıydı İspanya'da, termotun kapanı. Bir tane onu üspet eledim, göttüm tane pencereden atlandım, kaçtım. Orada da gelmişti suda. We'll be right back.
demek deyil ki, bu acısız, böyle neyse gerek qatlar olarsan, ya neyse apardım, neyse böyle. Bilirsin, ben böyle bir insanım, ben harası da girsem de, insan da olsam, neyse aparsam da, kimse neyse aparsam, bilirsin, böyle xasiyyat böyle, böyle çalışırım şirinle geçsin bu an, başa istiyorum. İndi elə bir mən indi götürərdim, yığışdırardım. Hə, arvadı vururam, atardım o qırağa. Uşağı atardım bir yana, dağıdardım. Bilirsiniz, məndə o yoxdur. Anlaşım oldu ki, benim bu cinayet işi görmeyi zaten başlıyor. Ben zamanlıktan misalçım, atasını ansız büyümüşüm de, dedi onda da hatta. Ben o vaxt qabağızım bilseydim, misal ya hiss eləseydim və yaxud nəsə belə bir hiss eləseydim, ben belə bir həyat sürəcəm, gəlib qazımata düşəcəm. Bu həyatı bilərəm. Bilirsiniz, sən mənim işim odur. Bax, elədiyim də belə bu şeylər. Amma uca, bu uca keçdi, getdi. O olub mənim səhv, o işdi ki, mən getdim, misalçın, belə yola başa üstü. İndi daha uca, Rus demişti, uca pozna. Bilirsin, uca ben uşağılıqdan ki, ben uca speşkolada, malaletkada tahta yatmışam. Bir de ki, indiki vaxta misal üçün yatıram. Uca hiç o benim yadıma düşmü. El bir benim hayatım budur. Ben uca bilirsin, uca. Ölgeçmişim de ucuzla döyücüm. Düzdür, azadlık senin şeyin, azadlık. Böyle şeydi ki, kim onu istemez, ben de istiyorum. Ne olur, ata yok, ana yok, bacı yok, kardeş yok. Şimdi bana yakın ne de diyorlar, böyle bilirsiniz, böyle biraz pis çıkmadım. Buradır bana yakın da, şimdi örgüşmüşüm, o manada diyorum da, örgüşmüşüm, buradır bana yakın. Allah özünüzə rəhmət edin, mən bacım getdi rəhmətə. Bunun üstünə heç il yarım keçmədi, qardaşım getdi rəhmətə. Mən burada ola. Mən özüm azana qulağı salam da. Azam okuyor, ben həmişə ona bulaşıram. Eğer musiqi burada varsa, eğer neyse işleyirəmsə, eləyirəmsə, o azam başlayanda saxlayıram. Musiqi, radio uzadı söndürürüm, her şey. Hətta onu demək olur, şirin çay da mən saxlayıram. Ki, bulaşıram da, ona bulaşıram da, yani her şey gözümün qabağına gələrəm, uşaqlıq, uzaq, böyle bir söz, böyle adam. Elə ki, azam qutardı, so, danga durum, danga, bir dənə şey, gələ. Başlayıdım, edim ki, oxumağa, belə belə də vaxtlarım. Bakalını gətir, gəlsin içəri. Yaxşı. Çox təşəkkür edin.
oturuyorum burada. Mesela diyorum ki, ha, zamparit mesela için keçti, ya mesela için reis keçti, ya ben sistemden götürüyorum da. Diyorum, aa, geldiler işe, işlemeye lazımdı. Uca, diyorum, bir de beni çağırırlar krana. Uca, sırada şıpropka diyorum. Böyle, neyse, nastroyenim yakışı. Üreğimde diyorum ki, indi bana diyecek, şirin çay necesin? Prost hele böyle, böyle, şirin çay necesin? Ha, sağ ol reis, sağ ol, sağ ol, sağ ol. Ha, içmiş sen şirin çay. İçmişim reis, içmişim. Ha, git. Evet. Bu, zarapat neli, no, söt gücü. Bu, uca girir benim burama. Zarapat değil, gülme değil. No, herkes zarapat değil, ha, böyle, böyle, içmiş de değişince. Bu var ha, bu uca, yani, uca, yani naruşun yazar birden bırakarsan, özü bir biraz düz yapar mesela. Böyle böyle işte öyle. Bak görsün adamın sesi. Ben hemşe buna bulasın. Sigara çekerdim. Bağıştın ya. Adana bulansan mı? Onu eşitmişim, ha eşitmişim. Ya ben... Bırakılmıştım. Ben uşağı gördüm. Aslan okudu. Tede bırakılmışım, öyle bir 3-4 saattir. Deyir, götürür telefonu, deyir. Mama, ha, deyem, bu maşrutunda yer yoktu, ben de obüste binerim. Ben böyle bakıyorum, diyorum, bu kimin, bu ne derliğimde? Görüyorum, böyle reklamkaya basıp ışık sönür. Ha, rast obüsten basıp ışık yanır. Sönür, yanır. Dedim, vermen de elimde. Böyle dedim, uyuyor. Ne güzeldi ha. Gör neler çıkıyor be. Öyle babu yakınlarda olur. Uşağla oturup benim bölümde. Görsedirler orada da. Şey, ışık yanır, hele güzeldi her yer. Dedim, kardeş, bu haradı, İtalya'dı. Nedi? Ya Fransa'dı. Amerika'da da olur ha. Bakır bana böyle, tutak diyor da. Her şeyin içeri, besti de. Gülüm, neye besti soğuşuram da. Görmüşsün Bakı'da, buyur. Yani böyle bir siz gözelleşip de böyle interesli böyle geldi adama. Bu ayın ışığıyla baktığım pastel babela idi, ah. Hiç gözü yoktu, görürüm hiç gözü yoktu da. Akası gür prostenin altında, o yanda uzanıp üstünde ördük. Ben güldüm öyle. Fanarı çıkarttım. 5 gündür bırakılmışam. Fanarı çıkarttım, böyle termometrin kabağım. Bir yönde alan biri, mən kimse deyil. Ay bala, ne axtarsın? Mən de özümü çöndürdüm. Dedim, sen kimsin, burada ne insan? Dedi, sen ne burada ne insan? Mənə ne lazımdı, götürüm, çıxım, gedim de. Bəs. Sakit olam. Qız dedi, qoy yerine. Dedim, boşum, mən gedirəm. Ama mən ne bileyim, karatoyu televizyonda görmüşüm. Mən böyle ne gördüm? Baksın, üz istiyorum. Biliyorum, razgın ve kravatın üstünde dedim, aşağıda dedim, ne bileyim kravattı. Bir anda böyle, ben böyle bir an gördüm ki, bir an nasıl değdi bana böyle. Dedim, abi bacı sana kurban ol. Sen bana, ayağımı koydum kravata, boşum, ikinci uyarıda ne tavırdısa, balkon böyle açıldı, otağı açıldı. Birinci mertebeydi. İkinci udarda fırlandı, nötə vurdu. İkinci udarda böyle daldalı balkondan böyle açdım.
gidip çöle düştüm. Polisten şöbədən gəldilər, dediler ki, bəs nə oldu, nə tərdi, qaçdı. Dedim, onu hələ vurmuşam ki, dedim, buralarda axtarın, onu taba, o yıxılmalıdır. Dedim, onu babələ vurmuşam. Mən son o söhbəti eşitmişəm, sotda. Mən də yolu keçmişəm, o yadımdadır. İç çay, o qurbağalar, belə su olmur, belə çay pasan, otuna. Yolu keçdim, o bina qutaranda. İstəyirəm, üzümə su vurun, üstü, bina görəmdim. Dur, ha, ha. Böyle, o vaxt gözümü açtım, gördüm, o qaba, başımın üstündə polis deyəm. Akasya mən ucadiləyində ya. Bacım gelmişti rəhbətə, bacım oğlu gelmişti. İndi bilirsiniz, bu həyatdə indi başa düşdüm ki, nə bilim, elə bir kiməsə görən misalcın hörmət edilir, nə edilir. İndi bu bacım qardaşı Məhmədə getdi, indi nə gələn var, nə gedən var. Oğlumu, qızımı görmək istəyərdim. Mənim oğlum da var, qızım da var. O zamanlıqda oğlumun 2 yaşı vardı, kızımın da 1 yaşı vardı o vaxt. Mən tutuldum, getdim. Bir de ki, bacım oğlumu, kardeşim oğlumu görmək istəyirdim. Həmişə görürsən, görürdüm de, bir yerdə yaşayır o da. Kardeşim oğlum, misal ki, mənim yanımda büyüyüb. Düz adam darıxır da, indi ailəsiz de. Nə qədər də bura örgəşsən, adam istəyir, yada salsın da nəsə. Onu da mən yada salıram. Azan olan vaxtında yadım gözüm qabaq. Hər dən görsünüz ki, elə, bax siz görməmişsən də qabaq, mən oturmuşdum, deyim, ha nə olur, bayramda gəlin də, nə olur, bir kərəm də gəlin, istəmirəm, boş əlinə gəlin. Boş əlinə gəlin də, bilim görüm, kim qalır, kim, misal üçün, bibimlə, xalamla, görüm, kimlə qalır, kim, əmilərinə. Var, qoy, yaxşı qoy, məhrəbə var. Mən belə şeyə inanıram. Ona görə mən özümdə o elə süz elə bir elə şeyə toxunduq ki, mən elə paslarını hərdən görsən uruz kimi, pasvoymu da, yəsək də qanım. Deyirəm, əyib yoxdur. Mən bu dünyada belə oldum da. Belə bizə çıxmasın, belə bədbax oldum da. Bu çürüdü bu həyat. Görəsən, o dünyada mən nətər gələcəm. O dünyada heç olmasa, heç olmasa belə rus demişə bir bagati buratino kimi fason gəlsəydim mən nə əb yoxdur, gələn dünyada mənə son hərdən görsən ki fikirləşirəm qadın gələrə problem deyil, nə deyil əgər mən ərə getməkdə 5-6 uşaq, yox mən ne deyirəm tərzdən, yox keşki mən kişi gələydim özümə görə, ora bura İstəyərdim, əlbəttə, mən istəyərdim ki, gəlim bir də bu dünyaya, bilirsiniz necə, daha görməyim də belə şeyləri. Nə tə ki, indiki zamanda mən əziyyət çəkirəm, bunları görməyim. Qurbanım Allah Taalaya, deyilə Allah Taalaya belə eləyib, mən onu deyə bilmirəm, mən onu deyə bilərəm ki, qurban olum onu yaradana, bizi yaradana. Kim bilir nə tə yaranmış o, nə tə? Misal üçün, hərdən görsən ki, zarafat eləm, deyirəm ki, birdən dünyamı dəyişərəm. O bir
yaxşı bir çörək yiyim. O yanda az qalmır. Çox gələşirəm. Mən oradan gələndə nəsə gətirmişdim özümdə, heç nə. Çörək Allah Taala yaradır, Allah Taala da lazım olanda aparır. Elə bacım qardaşım deyirsiz ki, rəhmətə, mən həmişə özüm özümə demişəm ki, növbə mənim olub. Mən niyə aparmıb ki? Onları apardı, yaxşı adamları apardı. Ona türlü mən həyatı bilmir axı nədir. Ömrü boyunca türmüşüm, mizacım. İndi açıq deyim də, ziyan vermişəm də, necə də olsa da. Mən, nə bilim, məni niyə aparmadı? Elə vaxt olur ki, inanırsınız, ürən görsünüz ki, tutdu da mən. Olur mu? Mən belə, hə, diyan, diyan şükür Allaha, təzə yaşayış başlanacaq. Yox, əyla, əyla. Uy, tutdu, tutdu. Bir gözə diyandı, elə bir nastreyni qalxdı, elə bir anadan təzə oldum. Dedim, ala, mən dedim, yox. Ölümdən daha mən qabaq biraz çəkin idim. Ölümdən, özüm özümə, bəzirək. Olur da. Özüm özümə mən heç vaxt əl qaldıra bilmərəm. Mən istəyir burada, istəyir köldə. Nə məna deyirəm? Özümə asa-asa, nəsə eləyəsə. Mən öz payıma deyirəm, amma o bir yaxşı işdir. Səni yaradıb yaşamağa, səni yaradmıyıb ki, özümə al, əzqar, astınlar, bu nəyə lazımdır. Yaşa da daha uzun olub bu həyat. Məhkumlardan ibarət yaradıcı qrup, şəxsən Azərbaycan Respublikası Ədliyyə Naziri Cənab Fikrət Məmmədova, Nazir Müavini Pentensiyar Xidməti Rəisi General Mədəd Quliyevə və Azərbaycan Respublikası Milli Məclisi Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin sədri Millət Vəkili Əli Hüseynliyə dərin təşəkkür edir.